Xəbər verdiyimiz kimi müğənnə Aygün MM-in atası koronavirustan vəfat edib. Aygün MM sosial media hesabında atası ilə bağlı paylaşım edərək hisslərini izləyiciləri ilə bölüşüb. Sənin üçün çox darıxıram. Sən mənim sırdaşım idin, dostum idin ata. Səninlə nəfəs alırdım mən. Mahnılarımın iç dinləyicisi. Mənim ilham pərim, gözümün nuru. Hara getdin, tək qoydun məni. Sənsizliyə öyrəşə bilmirəm. Sanki yalnız qalmışam bu dünyada sükut və mən. Atam üçün rəhmət göndərən izləyicilərim, Allah sizlərdən çox, lap çox razı olsun. Məni sakitləşdirən sizin göndərdiyiniz rəhmətlərdir.